سلام بهرام سیز عزیز تماشاچılar و bu برنامه‌ی با خانمان من محمد شکویم بینچو برنامه‌نه همکارم اتاق فرمانده صدق کوروشنیانان خدمت ایزه تقدیم می بینچو برنامه‌ده حاشیه نشینی مردم ده دانشجا حاشیه نشینی یا اوی که خارج از محدوده دیم و فارس زبانه اوی که به حاشیه نشین نمنده هارده وارده وضعیت نظرده کلن bunların imkanatları nəzirdir, zindəcanlıqları nəzirdir orada, mədrəsələri nəzirdir, uşaqların vəziyyəti nəzirdir, imkanatı, dərmanı, behdaşı, kullan nəzirdir. Ona görə günləri bu bərnəmədə bunların modunda danışacaq. İcazə verin, əvvəl bir sərə Amar Ərğam verə. Amar Ərğam ki, vizarəti kişvər verir. Vizarəti kişvər və o bəxşi ki, məlbuddir bir şəhərdarlar. Bu şəhərdarlar ki, kəlan şəhərlər doğru façlar deyirlər, böyük şəhərlər ki, hesab olan Amar Ərğamların deyib ki, bunların tərkibi cəmiyyətçisi nəzirdir, nəqqədə haşiyyənişini vardır və imkanatını. Saati vizarəti kişvər deyir, Təbriz, üçüncü şəhərdir, İranın üçüncü şəhərdir və nəzərə cəmiyyət və vusatı, təqribən 2 milyon cəmiyyəti vardır. Özləri deyirlər, bu 2 milyon cəmiyyəri ki, 1395-də ki, axırın sərşümarlığı ediblər, bu 2 milyon cəmiyyətdən 600 ta 650 min nəfəri haşiyyə şəhərdə zindəcanlı verirlər. Haşiyyə şəhərdə, bu Təbrizin vəzi. Özləri deyirlər, Təbrizdə 17 dənə 17 ta 27 dənə məntəqə vardır ki, bunların içində tamamı cəmiyyət ki, neçə bərabər o xətt fəqri ki, cəmiyyədə vardır, bunların bir hesab hüquqları, ya dəsmüzləri, ya imkanatı malıları dizində canlıdır. Özləri buna etiraf edirlər ki, Təbrizdə bədəlil bu ki, bir böyük şəhərdə, sənəti şəhərdə, qədim şəhərlərdəndir. Neçə illərin təqribən 60 il sabıqəyə haşiyyə mişinliği vardır. Və bircə o zamandan ki, şəhər sənəti oldu, cəmiyyətlər kətlərdən gəldilər şəhərlərə və iş tapdılar, işlədilər. Çünki ev baha idi, bunların qudrəti, pulları, vəziyyət malları o qədər dəyildi ki, elə bilələr, ev alırlar özlərini, ev tikələr, versəb, yaxçı yerlər izməcanlıq eləyələr, dər nəticə məcbur oldular şəhərlərin doğru bərəndə, böyük şəhərlərin doğru bərəndə, Təbrizin müşəxəsi, Təbrizin modunda danışır o, orada izməcanlıq eləyələr və özlərinə bülükdən ya çomurdan, ya möhrə divarlardan bilə qərəbi ev yaşayacaqlar. Bu dəlil əsli və hesab buyurur ki, Təbrizdə tüm səhərinə imkanı işlət vardır, cəmiyyətdə haşiyyənin işini çox aldı. Təbrizin ki, 650 min nəfər cəmiyyəti vardır, təqribən haşiyyənin işin cəmiyyəti vardır, 2 milyon da cəmiyyəti vardır. Bu amarlardır ki, amarı hükuməti deyilir. Bəli, bir baraca, hətmən siz də görmüşsünüz, bilirsiniz ki, o yerlərə ki, deyirlər, məhəllatı cünubu şəhər, şəhərin aşağısı, kasıblar məntəqəsi, təqirlər məntəqəsi, bunlar bir istilahatdır ki, o camədə, o məntəqədə kulləndirir. Muntabuların vəziyyəti nəzirdir. Təbrizdə özlərə ki, deyirlər, 600-650 min nəfər vardır, 28 min nəfər məhəssil vardır bu məntəqədə işlərlər. Bu 28 min nəfər məhəssil ki, mədrəsəyə gedirlər, bunların əz nəzəri keyfiyyəti, klasları, dəsləri, vəziyyətləri, behdaşları heç fərqi yoxdur. O klaslarla, o mədrəsələrin ki, uzaq kətlərdə, dağdaşda, ya uzaq yerlərdə və uzaq yerlərdə. Bu bir vəzədir. İmkanatı su, behdaş, yol, bəzən telefon, bunların heç biri yoxdur. Bimaristan bu məntəqələrdə yoxdur. Bunların bir nəfəri məriz olsa, hətta qəl gələk bir gün vaxtı qoya bilə qərəbi bimaristana. Bu vəziyyətdir ki, Təbrizdə vardır. Ondan ələbə, bunun yanında bir dənə də mühüm məsələ ki, vardır. O da budur ki, kullən Azərbaycan məntəqəsi, kullən İran kəmərbəndi zilzilə əsrindədir. Yəni, o zilzilələr ki, başlıdır, cünub İrandan gəlir. Bu, Şeyh, Fars, Ustan-ı Kirman, Tehran, Zəncan və gəlir ki, Təbrizə, Gedi, Umiyyə, Van o məntəqəyə mükəmməlməndə cəhani zilzilədir. Burada yalnız yerin tikələri bir-birə dəyirlər, vəhşətləndə zilzilələr olur. Təbrizin haşiyyənişinləri, bu 600-650 min nəfər dəqiqən o kəmərbəndə, o yerdən, o yerdədirlər ki, kəmərbəndə zilziləcək. Yəni, əgər bir zilzilə gələr, bir zilzilə ki, bir dən məsələn 5 dəvəzə, ya 6 rişdir bir hesabdırlar, özləri deyirlər. Saati vizələrdə kişilər deyirək ki, 400 min nəfər bir dəqiqənin ərzində öləcəklər.
Bu da bir dənə xətərdəki oranı təhdid edir. Münta gedək Urmiyə. Bu, böyük şəhərlərə deyirəm, çünki bunlar böyük şəhərlərdir azadda o məntəqədə. Bu, Urmiyənin təqribən 800 min ta 1 milyon nəfər cəmiyyəti vardır. Özləri deyirlər, hükumət deyir, 250 ta 300 min nəfər bunun haşiyyə işini vardır. Urmiyədə bu mərkəz ustandır, cəmaat iş üçün gəlir. Onda fərqi, əsası fərqi yoxdur Təbrizin burnu. Bir imkanına, mədrəsələri, mədrəsələrin məzi yoxdur, dəli, behtaş yoxdur, dava yoxdur, su yoxdur. Bu da bir vəziyyətdir ki, biləxərə Urmiyədə vardır. O bizim şəhərlərdən ki, biləxə mühüm bilərəm ki, Ərdəbil. Ərdəbil ki, zahirən, məsələn, öz şəhəri ilə, ətrafı ilə, şəhərləri ilə 1 milyon ta 1 milyon 200 min nəfər cəmiyyəti vardır. Ərdəbildə 100 min nəfər haşiyyə nişin vardır. Zəncanda vəziyyətdə, Zəncanda 70 min nəfər haşiyyə nişin vardır. Bunlar o böyük şəhərlərdirlər ki, şaxısdırlar o məntəqədə ki, zindəcanlığın, səhti zindəcanlıq nə qədərdir, dəsmuzda, nə qədərdir, ona görə bu neçə şəhər izlədir. Bəli, kullən dər məzmun, cəmiyyət ustanlığı şümalıq, yəni Azərbaycan qərbi, şərqi, Ərdəbil, Zəncan hükumət özü deyil. Bunların 35-də, 40% cəmiyyəti haşiyyədədirlər. Haşiyyənişin ki, bu vəsvinin ki, imkanatları nə mənədir, mədəsələrinin vəziyyəti nə mənədir, bimarusların vəziyyəti, işlərinin vəziyyəti nə mənədir, evlərinin nədir. Bunların 95%-dən heç günə sənədi malikiyyəti yoxdur evlərinin. Yəni, əksər bu adamlar şəhərdə işləyirlər, Təbrizdən məsələn çoxları kürəpəsxanalarda ya peymanı qarcərlərdir ki, işləyirlər. Urmiyədə çoxları qarcəri peymanlıdırlar ki, hesab, çox baxşı kəşavarcı Urmiyədə böyükdür, orada işləyirlər. Zəncanda bunların çoxları minlər nəfəri, minlər nəfər ki, haşiyyə şəhərdə zindəcanlıqlarlar, o qarcərlərdirlər ki, əl-əlumun peymanı və qərardat müvəqqət şirkət Surbroy Zəncanda işləyirlər ya Transfoda işləyirlər. Bunlar o amarlardır ki, biləxərə amarhay hükuməti də var. Bəli, bundan əlavə bu bəxş əz cəmiyyət, bir dəlil bu ki, bir dərəcə amuzuşu yoxdur. Bir dərəcə bu ki, imkanı ola mədrəsəyə gedə, amuzuş görə, bir iş görə yoxlarıdır. Dəh nəticə məzbudurlar, çətintərin işlərə bağlı. Əməlləli, o ki, deyirlər, əməlləli, qarı saxtımanı, saxtımanda işləmə bulan əksərən şoğulları budur. Və bilirik ki, bu şoğurlarda əmn rəyindir. Minlər nəfər ki, bəxşi saxtımanda, sət sazlarda, bunlarda işlədilər, kullan bu cəmiyyətdirlər ki, haşiyyə şəhərlərdə, bu böyük şəhərlərdədirlər. Bunların zindicanlığın təminini, vəziyyətlərinə işarə elədim. Mütəq işlərinin də vəziyyəti bu cürdür. Bunlara qanunu kar şamil olmur. Çünki qərardatları müvəqqətdir. Qərardadı müvəqqət olsa, iləxərə qanunu qarır ki, Cumhuri İslamı da vardır, biləsinə şamil olmur. Əgər biləsinə ittifaq düşdür ki, ittifaq düşür, hükumət deyir, təqribən 60-70% bu ittifaqadır ki, iş işləmək iş və zəriyanında ittifaqa düşürür, bəxşi saxtımandadır, sət sazıdadır, rahdarlardadır. Və bunlar o qaricərlərdir ki, qərardadı müvəqqətdirlər, peymanıdırlar. Bunlara bir ittifaq düşsə, heç bilələrini bilməzət, hükam və ixtizatları yoxdur, dəsrəsləri yoxdur və qanunukar bilələrini şomurur. Və bu, bundan ələ bunlar işləri ki, çətindir, əmniyyəti canlıları yoxdur, dərəmətlərə də o bəxşi qaricərlərdən dələ ələlumun o cəmiyyəti ki, haşi işarədə ki, fəqirtərin adamlardırlar ki, o cəmiyyət əzindəcanlar. Ona görə hər yerdə fəqr olsa, bir imkanatlıq olsa, dövlət özün məsul bilmir qabağında, Cumhuri İslami heç bərə ki özün məsul olunur. Dən nəticə uşaqların rüşdü, uşaqların mədrəsəyə getməqi, yaxçı ayəndə uşaqlara girmə bəxşən röyə olur, fikr olur, fəqət kitablarda gəyək görəsən. Vaqiyyətə, yəni, qıçın gəlib ərtə, yerin üstündə oturursan, danırsan, baxırsan, məruf bezdir, nə mənə gəlirlər, haşiyyəndir, dövrübərində nə mənə vardır, nə inirlər. Xulasa, bu vəziyyət haşiyyəndir, tamamı yerlərdə fərq, şayət bu böyük şəhərlərdə, bu çox şaxısdır, birdən məsələn, Miyandaq da bir böyük şəhərdir, Xoy da bir böyük şəhərdir, Maçı da bir zatdır, Həşdürət də şəhərdir, o məzmiyyə şəhərlər, vəli bunlarda üçün tərkib cəmiyyəti şəhri ustayı, hələ o əndacı böyük şəhərlər gəlir, haşiyyənişinlər çox gözə gəlmirlər. Bəli, bunun mənası bu deyil ki, orada da haşiyyənişin yoxdur, orada da fərq yoxdur.
وضعیت فلاکت رخ داد. تمامی کلا حاشیه نشینی ایران دا تمام ایران دا بیان بهترین موزل ده که دولت در جتن رژیم رژیم سلطنت یا پهلوی ده که بالاخره بی قانون اعتراض ده اعتراض انقلاب مبارزه اساسا حاشیه نشینی نده باشلار جمهوری اسلامی ده اولین اعتراض ده که جمهوری اسلامی علیه نه باشنده اسلام شهر ده تهران ده و سرادان باشد دایره که اون مناطق به حساب فقر و فلاکت ده یارشلا بود. اونا جرم دخلا بلارم وضعیتلره بیدن مهمترین فاکتور داره که به حساب بی حکومتن عرض یابده اونا حکومت نینی بود بلاره نه مثلا فرزن تبریز آیا بلارم سولارمونه سرکتلر آیا بلارم ایشمال سولارو بارده آیا ایشاق چیمه آیا دواخانه به اندازه کافه بارده آیا ایشاق چی سوی ایچیر سوی آزاد ده آلوده ده احتمالو برای ای سالاله دسترسه بارده برسی ساله آیا درمانگاه بارده آیا بی نفری که بی آرواده که حامله ده که بی اشاق بیمارستان یه چه نقد امکانات بان سازه بو بیو شهرلرم وضعیته ده ارومیانن تبریزن بو جمعیتی که بو شهرلرده زنجانلگه داره محکوم بلار فقره فلاکده بدبختچلگه و او وضعیتی که کلن داره اونن علاوه شهردارلار تمامی شهردارلار از جمله وزارت کشور همشه بیدنه برنامه داره بویره که بلارا تعرض الیدن سرکوب الیدن به معنای بیو که سکون فارسی دیلا سکونتگاه غیر رسمه غیر قانونی افزت میشن غیر قانونی زندجان مدرسن مدرکین یخته سند مالکیتی یخته اونا جره بی اصل دوایی که بو فقر آدملار که او جامعه ده او شهرلرده واردلار مستقیما حکومت منده چه اولاره که اولاره وارده یعنی که دنه چرپیش بیویسته گوبله بیه بزرده چه اولاره که کرایه نشین اولار اونا جره بی موزن بهتره مشکلی اجتماعی که ارده وارده تعرض دولت و مقاومت کبولار الیلن شهردارلار طبق آین نامالاره طبق اساس نامالاره ابتال استیلله که به حساب حاشیه نشینه شهر مدرنه جمهوری اسلامی تمام ایران دا نچه من در طرحلر گفتم طرح زیباسازی شهرها خب طرح شهرلره جوچتمه حتما تبریزه دا ارومیه دا تماشاچیدار بزاد داره جبنه حتما بیدیسی که طرح زیباسازی نمنرده طرح زیباسازی اوله بوده که جهت خیابان چشلی قدا خیابان چشلی که حکومت نظرم نده نمنده حکومت خیابان چشلی حکومت نده بو منطقه که بلاخره ایله بله مرکز تجاره آتر این منطقه ای که ایله بله özleri, öz bandıları sermaye koyular, fırışka atırlar, işlerdir, özlerine cemaate çekerek ki meslep edilir. Bu, bura bulan cadı yoktur. Menteqe haşiyin içində cemaatin ki qudrəti xəridi yoxdur gələr əzəyirlər. Dər nəticə nə indir? Bunları məcbur edir ki, o məntəqədən köç edirlər. Bu ki, bunları ixrac eləmək bilə imkanat davam edir. Hətta suların qət eləmək, bəzi yerlərdə ki, bunların suları vardır. Suların qət eləmək, hətta uşaqların mədrəsələrdən eşiyə ötürmək. Bunlar məzmiyi siyasət nədirlər, iki vizarət kişmər, Rumi Zirin Məzmanası şəhər idarədar və müşəxəsən burada şəhərdarı bu böyük şəhərləri ki, şəhərləri Azərbaycanda işarələrdən bunları qabıq apalı. Xülasə edəyim, kullən vəziyyəti ki, bu məntəqələrdə vardır, yəni əsafnak bir vəziyyət بیچارلو 80 درصد رو جمعیت بیچار در امکان کانات آموزش تحصیل علما شغلارا یخته اگر بی اشاقی که ارده بیده بی اشاقی که اله بله یخته مدرسه اجره یخته آموزش جره رو آیندسنه به حساب برنامه ارده بیلسنه یخته مدرسه اجره حتی بعض منطقه‌لرده وارده که دولت اجازه بیدمیر مدرسه در اون منطقه در اولا یه جمعیت رو دوره معتادتر جرله کار بو اتهام نانزا دلیره و او خب بی نفره که بیدم مثلا کلا پسخانالرده تبریزده سنخته اشتیری استیه اشاها جده شهر رزا دلیه حتی قل 5-6 کلومتر یه جره پلون هاردن جدسن دفتر مشخون هاردن جدسن کلان بو مدرسه وضع اتصال در مجموع بیدن وضعیت اصفناک و غیر انسانه ده که حکومت ده بو وضعیت مسئول یه هاشیه نشینده چه خالب ده geçen rejimde rejim saltanatıydı. Bu rejimde de ki Cumhuriyet İslamı, Cumhuriyet İslamı. Cumhuriyet İslamı'nın siyasetleri, cemiyetlerine rağmen tefrika salmak, insanlara bir hesap mahkum edilmek bu iki hakları yoktur. Mahalli zindicanlıkların o yerde ki işleri var, özleri imkan edilir. İmkanat yaratabilirlerine ona göre ki bu hesap Cumhuriyet İslamı esasen ziddi
روم مردم ضد و آدم نادر انسان نادر که آشنی و کلا مردمی که او منطقه ده یاشنگان به حال بیان اشاره لازمه که بیزن برنامه مزن بخته بطوله در حال هاشی انشین نموردن صحب صحبت علم اغرده چوخ دلمانه ولی بی مسئله مهم نشد هاشی انشین منطقه ده به ویژه به شهرلرده بی کانون اصلی اعتراض دارد مبارزه دارد حتما سیز دوران خبرلرن اعتراضلارن اشدمشد بردا اجازه بریم من فراخان بریم او آدملارا او انسانلارا او بیمیلیون خورده انسانا که او منطقه ده بدون امکانات بدون سو بدون درمانگاه بدون مدرسه چی سیز تحت هستید اعتراض لاین فیلم یوتیوب گزارش لاین بیزه سسیزو اجالدون تا دنیا متوجه اولاد تا مردم متوجه اولاد که او منطقه ده نیجه و آخر نکتن ده اشاره لیم که تنها مسئله ای که ایلیه بیلر ارده حکومتون که با آن ده دیانه بند این سری حق حقوق بیسه بو مردم تامین ده اعتراض اعتراض و جنرد اعتراض ده. بیزیم برنامه همزون وقت بودا بود تاره من همکارم صدق کدوشنی اتاق فرمانده سیزه یخت آخشامدار آرزه دید را ساقلانون تا جلن برنامه ایزم.